Ağır döyüşlərdə xeyli canlı qüvvə və döyüş texnikası itirən Ermənistan silahlı qüvvələrinin 527-ci moto atıcı alayının atıcı taboru praktiki olaraq iflic vəziyyətindədir. Müdafiə Nazirliyinin məlumatına görə Ermənistan silahlı qüvvələrinin 1-ci korpusunun hərbi hissələrinə əlavə qüvvə olaraq kömək məqsədi ilə göndərilən taborun ölən və yaralıları əsasən zabit və güzir heyətidir. Döyüşlərdə darmadağın edilən hərbi hissiyə əlavə qüvvə və texnika verilmir. Şəxsi heyətlə komplektləşdirilə bilməyən və sursat baxımından çətinlik çəkən tabor müdafiə zolağını tam bağlaya bilmir. Bu səbəbdən də taborun şəxsi heyəti döyüşlərdən imtina edib.